Mene bak Şirxan, 25 yıl bulanıb kübülən çox verək, hə? Ancaq yox, onu da vermək olmaz, cəmatı zəhərləyərik. Adı dilləmdə, niyə səsün çıxmır? Siz o internetdən alarınız ki, sizin o fermoza hər şey tez yetişirdi. Bir saatdir durmuşam burada, hələ heç bir dənə düzərti yoxdur. Ay əjdər dayı, pomidor söz verənlər bizi pis vəziyyətdə qoyub çıxıb getdilər. İndi müştərilərə nə cavab verəcək? Sizə deyən var, qabağızdan pul verin. Biz deysən, Mahir, biz deysən. Əjdər dayı, sənin ucbatına gör, internet klubumu nə günə qoydum. Axırda da ki, nə pomidor var, nə də bir şey. Gün kimi ikinci bağı salırdım. Akşi, alı bizim pomidorlar. Bizim də klientlərə nəyinə pişirtdirəcək yemeyi? Abala, siz nəyə nərat olursunuz? Siz bir bağlaca tavaqırlıyor, bu dəqiqə yetişirdik, dənbədən dəbə bir səhət çıxacaq. Ay kişi, dolamısan bizi? Deyil çıxır, fikir verin, babamızı. Hə, sən səhsəvi kəs. Bir dəqiqə gözləyin, sizə göstərək. Uşaqlar, içəri gəlin. Mən yox, oğlum, bir dəqiqə. Şirxan, bəli! Abala, kim saxqalsa dilməli